İstər magistral yollarda, istərsə də şəhər daxili küçə və prospektlərdə avtomobillər qəza törətmədən və ya bir-birlərinə mane olmadan hərəkət edirsə, bu yol nişanları və işıqborlar sayəsindədir. Təbii ki, burada dövlət yol polisinin rolunu danmaq mümkün deyil. Bu, dünyanın hər yerində belədir. Amma vay o gündən ki, həmin o yol göstərməli olan nişanlar sizi gedəcəyiniz yola deyil, başqa istiqamətə aparsın. Sözümüzün canı var, izləyək. Görüntülər 28 may və Rəşid Behbudov küçələrinin kəsişməsindəndir. Mərkəzi Neftçilər xəstəxanasından gələn 4 zolaqlı yolda yalnız soldan birinci zolaq düz getməyə icazə verir. Sağdakı zolaqlardan isə ancaq sağa dönmək mümkündür. Amma bunu yalnız və yalnız yolda mütəmadi istifadə edən sürücülər bilir. O da ki, ya özü, ya da hansısa sürücü əmkarı gözünün qarşısında cərimələnib deyə. Çünki yol ayrıcına gəlib çatmasan, hansı zolağın hansı istiqamətdə getməyə imkan verdiyini bilmək mümkün deyil. O zaman isə artıq gec olur və sürücü getməli olduğu yox, zolağın apardığı istiqamətə yönəlir. Xəbərdar edici lövhə var idi? Yox, yox idi. Hansı bir nişan görürsünüz? Xeyr. Bu sizi çaşdırır? Əlbəttə çaşdırır, çünki yerdə də znak yoxdur düzünə, ya da ki, sağına znak yoxdur. Olsaydı, yəni bilərdik, sağa da dönmək olar, ya da düz də gedmək olar. Sağa, sağdan gedə bilərsiniz, bu düz gedə bilər. Bununla bağlı küçənin başında nişan var? Yox, xeyr. Burada yalnız düzünə hərəkət edə bilər sürücü deyir. Hanı? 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 Hani şara? Yoxdur, yalanla danışırsan. Daxil olduğu çox zolaqlı yolun başlanğıcında hansı zolağın hara apardığını bilməyən sürücü yolun sonunda təbii ki, müəmma içərisində qalır. Təəssüf ki, bunun cəzasını çəkən də elə sürücü olur. Nişan stop işarəsinin yanına qoraşdırılan nişan deyir ki, düzünə və sağa hərəkət edə bilər sürücülər. Yəni burada 3 zolaq, məndən sağdakı 3 zolaq sağa, bu zolaq isə yalnız düzünə hərəkəti göstərir. Amma bunu sürücülər vaxtında görə bilmədiyindən qarşıda həmin sürücünü polis əməkdaşı saxlayır və həmin sürücüyə protokol tərtib edilir. Bəli, keçsəm yazacaqdır, bəli. Olmaması sürücüləri çətin vəziyyətə qoyan və əksər 4-5 zolaqlı prospektlərdə mütləq qoyulmalı olan xəbərdar edici lövhə 581 və ya 582 nişanıdır. Amma vacib nöqtələrdə bu nişan gözə dəymir. Bakı şəhərində şəhərin yenidən qurulması getdiyi binaların fasadları, küçələr, sonra tramvay xətləri, trolleybus xətləri ləğv olundu. Həmin vaxtı fərqinə varmadan bu nişanların hamısı söhdülər, demontaj elədilər və çox təəssüf ki, qaytarıb bərp eləmirlər. Amma belə ərazi Bakıda tək deyil. Bülbül prospektin keçdik. Bax, burada yuxarıda heç bir nişan yox ki, bu zolaq sola gedir. Amma yerdə düzünə... Axıra çatanda yerdə göstərir ki, bu zolaq sola gedir. Əgər eyni istiqamətdə cəmi 2 zolaq varsa, adi nişanlar kimi yolun kənarından da qoyula bilər. Amma 3 və daha çox zolaq varsa, onda bu nişan 5-8-2 formasında mütləq asfaltın üstündən, göydən asılmalıdır. Özü də 100-150 metr qabaqda qoyurlar ki, sürücü bunu görür, sonra onu görür, bilir ki, bax, burada sağ zolaqla ancaq sağa gedə biləcək, sol zolaqla ancaq sola gedə biləcək. Həm də hər sürücü hərəkət şəraitini yaxşı qavrayır. Haqqında danışdığımız nişanı uzun sürən axtarışdan sonra Üzeyir Hacıbəyli prospektinin girişində tapa bildik. Baxın, əslində götürəndə bu nişanlar da standartlara cavab vermir. Yəni, biz hazırda 4 zolaqlı hərəkət istiqamətindəyik və bu cür prospektlərdə belə nişanlar kiçik ölçüdə yolun sağ və solunda deyil, daha hündür məsafədə qoyulmalıdır ki, sürücülər prospektə daxil olanda həmin nişanı 150-200 metr məsafədə daha aydın görə bilsin. Paytaxt yollarımız bir-birini təkzib edən nişanlardan da boldu. Burası isə Mətbuat prospektidir. Yol ayrıcında quraşdırılan işıqfor hərəkətin düzünə və sola olduğunu göstərir. Amma yerdəki nişan isə yalnız hərəkətin düzünə olduğunu deyir. Mirzəğəliyev küçəsindəyik. Deməli, bu küçə 50 metrdən sonra Səməd Vurğun küçəsi ilə kəsişir. 50 metr məsafədə qoyulan nişan isə bizə düzünə və sağa getməyimizi göstərir. İndi biz kəsişməyə daxil olacaq və orada qoyulan istər yoldakı, istər yaxınlıqdakı nişanın hansı istiqamətə apardığını göstərəcəyik.
Deməli, gəldik artıq Səməd Vurğun küçəsi ilə Mizağa Əliyev küçəsinin kəsişdiyi nöqtəyə və yerdəki nişan, baxın, bizə yalnız sağa hərəkət eləməli olduğumuzu göstərir. Yəni, düzünə getsək, biz artıq qayda pozmuş oluruq. Maraqlıdır. Amma qanunda göstərilir ki, belə vəziyyətlərdə sürücü istədiyi nişanı əsas götürərək hərəkət edə bilər. Bakı Şəhər Dövlət Yol Polis İdarəsi də deyir ki, yol nişanlarının düzgün quraşdırılmaması və ya ümumiyyətlə olmamasına görə sürücü qaydanı pozmalı olursa, bu onun məsuliyyəti deyil və cərimə yazılmır. Əksinə, yol patrol xidməti əməkdaşları həmin sürücünü saxlayıb marifləndirməyə çalışır. Heç bir nişan arasında, istər yerdə və tabolar formasında quraşdırılmış nişanlarda ziddiyyət olmamalıdır. Əgər ziddiyyət varsa, bu ziddiyyət aradan qalxmalıdır ki, sürücü hər hansısa bir çətinlik qarşısında qalmasın və qərarını dərhal yerində verməyə bacarsın. Bilməlidir ki, bu hansı nişanın tələbi hara qədər qüvvədədir və nişanın tələbi hardan öz qüvvəsini itirir. Bunu hər bir sürücünün bilmək onun borcudur. Amma təbii ki, nişan olsa və ya nişanın tələbləri arasında ziddiyyət olmadığı təqdirdə. Heç bir sürücüyə ziddiyyətli bir ərazidə nişanın tələbi ilə bağlı qayda pozuntusu rəsmiləşdirilmir. Nişanlardan cavabdeh qurum olan Bakı Nəqliyyat Agentliyi də hazırda paytaxt üzrə 3 və daha artıq zolaqdan ibarət əksər prospektlərdə 5-8-2 nişanına ehtiyacın olduğunu təsdiqləyir. Hətta bəzi yollarda o nişanların quraşdırılmasına başlandığı deyilir. Bakı Nəqliyyat Agentliyi həm yol nişanları, həm üfüqi nişanlanma xətləri ilə bağlı işlər təhvil alan zaman apardığımız monitorinqlər zamanı çoxlu çatışmazlıqların olduğunu müəyyən etmişdir. Yol nişanlanmaları arasındakı olan o ziddiyyətlər və yaxud da svetoforlarla yol nişanlanmaların tələbi ilə bağlı olan ziddiyyətlər tərəfimizdən müəyyən edilməkdədir. Bu zaman həmçinin vətəndaşlardan da daxil olan müraciətlər nəzərə alınır və onlar da mərhələli şəkildə aradan qaldırılır. Günü gündən inkişaf edən Bakı kimi böyük şəhərdə təbii ki, bu cür problemlər olmamalıdır. Amma var. Ümid verici tərəfi odur ki, həllinə çalışanlar da var. Aradan nə vaxt qalxacağını isə demək çətindir. Odur ki, hələ bir müddət işıq gələn, yoxsa itürən tərəfə dönməli olduğumuzu özümüz müəyyənləşdirməliyik. Gündüz Vakifoğlu, Firuz Rasimoğlu, Nəriman Hüseynzadə, ARB xəbər.